Çeniqov şəhərində Azərbaycanlıya məxsus vurulan raketlə vurulan evi tapmışam. Salam əleyküm. Özünüzü təqdim edirik. Qasımov Rövşən Aydınoğlu, Sabirabad rayonunun Balakənd kəndi. Rusiyanın Ukraynaya hücumunun ilk həftələrində şiddətli döyüşlərin getdiyi Çerniqov şəhərində yaşayan Azərbaycanlı Qasımov Rövşən Kanal 13-ə müsahibə verib. Əməkdaşımız İdraş Çamalbəylinin verdiyi məlumata görə, mülki evə işğalçılar raket zərbələri endiriblər. Azərbaycanlının yaşadığı ev, dağıdılmış ev, görürsünüz. Hə, qardaş. Salam, ne deyik ki? Biraz bir tarafa keç, zəhmət konservişəm. Sabirabad rayonunun Balakənd kəndindənim. Gecə saat 12-yə 10 dəqiqə qalmış. Təsadüfən çıxdım həyətə. Çıxdım, gördüm, bu atışma başladı. Gecə başladılar atmağa. Birə qayıdıb içəri girəndə snaryat düşdü ilə. Düşdü, düşən kimi... Hansı hissəyə düşmüşdü? Diba düz buraya. Düz qazın üstə düşdü, orada yanmadı. Səndən də başqa evdə adam yox idi da? Yox, qonşu da var da, qonşu da var. Bu ev iki nəfərə məxsusdur. Damağa qazından batırdı, meyvəsi ilə, zadı ilə, pitər. Gedib tapıb gətirib yedizdirirdi ilə. Başardığımızdan kim nə bacardı elədir, millətin Allah kömək olsun, Azərbaycan uşaqları həqiqətən də yaxşı iştirak elədilər. Özlərini çox dəstəklə apardılar, hamı. Hər əlindən gələni qiyməti qoymadıq qalxmağa, qiyməti ucuz elədik ki, cəmaat alıb yiyə bilsin, kasıblara havayı var ki, hərbçilərə havayı, polislərə havayı, hər şey. Özümüzün dəstəyimiz nə tər oldusa, nə tər gəldi elədik də, indi yəni. Kimin nəyə gücü çatdı elədik, belə. Var olasın. Müharibədir, müharibə bir olur. İnşallah yaxşı olacaq. Baxız. Bunlar bura düşüb də raket, hə? Bu evin əşyaları idi, bu xala deyilik, nə deyəsən, hə? Gəlsində nə var, hər şey. Hamısı da yanıb kül olub, hə? Hər şey külə döndü, hə, hər şey. Bir evdə qonşuyu, bir daha burada həyət deyilik. İnşallah gələn çəkilişdə gələndə təzə evə gəlim. İnşallah. Çəkim. İmkan versələr.